Mübahisədir. Xalq Cümhuriyyətinin davamı. Qulaq asın. Deməli, bilirsiniz ki, 1918-ci il mayın 28-ci Azərbaycan Xalq Cümhuriyyəti quruldu. Çox böyük əziyyətlər, çox böyük çətinliklər, qırğınlar, talanlar içində Azərbaycan Xalq Cümhuriyyəti quruldu. Bilirsən ki, yəni bilirsiniz ki, uşaqlar, Azərbaycan ümumiyyətlə, hər bir dövlətdə tək Azərbaycana aiddir. Mən amma öz Azərbaycanımızı götürdüm. Ümumiyyətlə, Azərbaycan dövlətinin müstəqilliyini möhkəmləndirmək üçün, xalqımızı yeni qırğınlardan xilas eləmək üçün, hücumlardan qorumaq üçün təbii olaraq ki, mütləq və mütləq gürcü bir orduya ehtiyac var. Ona görə də Azərbaycan Xalq Cümhuriyyəti 1918-ci ilin 26 iyunundan etibarən 26 iyun 6-cı ay 26 iyun günündən etibarən 19 yaşından 24 yaşına qədər olan bütün gəncləri, oğlanları, müsəlman olan uşaqları hamısını, yəni müsəlman dedim, burada təbii ki türklər də var, azərbaycanlılar da var, ona görə deyirəm müsəlmanlar hamısını orduya çağırdı, yəni əskərliyə çağırdı. Təbii olaraq ki, bir müddət sonra da bu ordunu düzəltmək üçün, ordu quruculuğunu aparmaq üçün, ölkənin müdafiəsini təşkil eləmək üçün General Leytenant Səməd bəy Mehmandarov hərbi nazir təyin olundu. Yəni müdafiə naziri. Onun da mavini Əlağə Şıxlinski oldu. Hərbi nazir Səməd bəy Mehmandarov hərbi nazirin mavini Əlağə Şıxlinski. Və hər iki qəhrəmanın qarşısında çox ağır və çətin vəzifə dururdu. Səməd bəy Mehmandarov özü 1857-ci ildə Lənkəran şəhərində anadan olub. Sonra Bakıda gimnaziyanı çox əla qiymətlərlə bitirir. Bakıda gimnaziyanı bitirəndən sonra atası görür ki, bunun hərbi işinə çox böyük həvəsi vardır. Ona görə də hərbi işinə böyük həvəsi olduğuna görə gedir Peterburqda topçular məktəbini bitir. Onda Rusiyanın paytaxtı, Çar Rusiyasının dövründə Rusiyanın paytaxtı Peterburq şəhəri idi. Gedir Peterburqda hərbi akademiya, topçular məktəbini bitirir. İndi Moskva olmağına baxmayın. O vaxtı Peterburq idi. Peterburqda topçular məktəbini bitirir. Təhsilini başa vurandan sonra əla qiymətlərindən başa vurandan sonra. Deməli, Sibirdəki hərbi hissələrdən birindən xidmətə gedir. Orduda xidmət elədiyi bir vaxtda, orada xidmət elədiyi bir dövrdə öz mehribanlığı, qabiliyyəti, cəsarəti, insanlığı, ondan sonra mehribançılığı ilə dostların arasında çox, nəinki dostların, hərbçilərin, əsgərlərin arasında çox böyük hörmət qazanır, çox hörmətli bir insan olur. Deməli, 1914-cü ildə Birinci Dünya Müharibəsi başlayır. Bu Birinci Dünya Müharibəsi də düz 4 il davam edir. 1914-də başlayır, 4 il davam edirsə, təbii ki, 1918-də qutarır. Deməli, bu müharibə niyə görə Birinci Dünya Müharibəsi adlanır? Çünki bura 30-dan çox dövlət qatılmışdı. 30-dan çox dövlət qatıldığına görə, İlk dəfə idi ki, bu qədər dövlət bir müharibəyə qatılırdı. Ona görə buna deyilir Birinci Dünya Müharibəsi. Səməd bəy Mehmandarov da Birinci Dünya Müharibəsində çox igidliklər göstərmiş, çox böyük komandirlik bacarığı göstərmiş, mərdliklə döyüşmüş. Ona görə də göstərdiyi igidliyə görə, mərdliyə görə, ondan sonra cəsarətə görə ona bir neçə dəfə qızıl silah, yəni qızıl silah, qızıl xəncər, ondan sonra müxtəlif medallar, ordenlər vermişdilər, ordenlərinə təltif olmuşdu. Bundan başqa, o həm də ki, xarici dövlətlərin, məsələn İngiltərənin, Rusiyanın, Rumıniyanın, Fransanın yüksək hərbi mükafatlarını da almışdı. Yüksək hərbi mükafatlarla. Rusiyada təbii olaraq ki 1917-ci ildə fevralda 1917-ci ilin fevralında sonra da oktyabr ayında Rusiyada iki dəfə inqilab baş verir. Çevriliş baş verir və çar
rejimi devrilir. Çar rejimi devrilenden sonra Səməd bəy Mehmandarov hərbi xidmətini Rusiyada başa vurub, qayıdır vətənə. 1918-ci ildən etibarən General Leytenant Səməd bəy Mehmandarovun həyatında yeni bir dövr başlayır. Həm vətənə qayıdır, həm də ki doğma xalqına, milli dövlətinə. Yəni, mənim səsimiz gəlmir. Öz vətəninə, öz vətəninə. Xidmət eləməyə başlayır. Öz vətəninə xidmət eləməyə başlayır. Deməli, Azərbaycan Xalq Cümhuriyyətinin dövründə milli ordumuzu tək, yəni Səməd bəy Mehmandarov yox da, yəni nazir Səməd bəy Mehmandarov. Amma o tək ordu qura bilməz ki, onun da köməkçisi olmalıdır. Bir vaxt dedim ki, onun da köməkçisi milli ordumuzu quranlardan biri də Əlağa Şıxlinskidir. Hə, Əlağa Şıxlinski əslində dövrünün ən böyük hörmət və şöhrət qazanmış hərbi xadimlərindən biri idi. Əlağa Şıxlinski elə belə adam döyürüydü. Onu hər, nəinki Azərbaycan, Rusiyadır. Avropa dövlətləri Əlağa Şıxlinskiyi tanıyırlar. İndi birazdan deyəcəm onu necə tanıyırlar. Deməli, Əlağa Şıxlinski dərin ağıl, yüksək qabiliyyət, mədəniyyət, mərdlik, ondan sonra yəni hər bir istedad sahibidir. Bu insanda hər bir şey var idi. Çox nəcib və cəsur bir insan idi. Çox çalışqan, əmək sevər, qayğı keş, amma həm də tələbkar. Qayğı keş idi, amma həm də tələbkar idi. Əlağa Şıxlinski 1865-ci ildə Qazax rayonunun Şıxlı kəndində anadan olub. Qazax rayonunun Şıxlı kəndində anadan olub. Şıxlinskilər nəsli Azərbaycanda tanınmış nəsildir. Elə belə nəsildir. Bax, yazıçılardan İsmail Şıxlı. O Dəli Kür filmi var ya, Dəli Kür filmi. Dəli Kür filmi onun Dəli Kür povest əsasında yazılır. İsmail Şıxlı. Yəni, ümumiyyətlə, Qazaxdan çox gözəl yazıçılar var. Səməd Uğur, İsmail Şıxlı, Nüsrət Kəsəmənli, Vaqif Səmədoğlu, Yusif Səmədoğlu və s. Hüseyin Arifdir. Bunlar çox gözəl yazılır. Amma bu Şıxlinskilər tanınmış bir nəsil idi. Həmən o İsmail Şıxlı da məhz Əlağa Şıxlinskinin nəslindən idi, onun qohumlarından idi. Səhv eləmirəmsə, əmi oğlu idi. Deməli, çox tanınmış bir nəsildir. Atası Əlağanın belə istedadlı, hər bir şeylə meyilli olduğunu görüb, ona hərbi təhsil vermək istəyir ki, o hərbi işinə geçsin. Ona görə də niyə görə ona hər bir şey öyrətməkdir? Çünki görür ki, cəsur, qoçaq bir oğlandır. Təbii ki, hərbi işdə qoçaqlıq, cəsurluq tələb eləyirdi. Ona görə də atası istəyirdi ki, oğlu Əlağa seçdiyi və ya yiyələndiyi belə deyim də hərb sənəti ilə doğma Azərbaycanının igidlik, cəsurluq analarını bu insan yaşada bilsin. Odur ki, Əlağa Şıxlinski imtihan verir. Əvvəlcə Tiflisdəki hərbi gimnaziyaya daxil olur. Hərbi gimnaziyanı əla qiymətlərlə bitirəndən sonra gedir Peterburqda, o da topçular məktəbini qutarır. Amma bunların arasında 8 yaş fərq var. Səməd bəy Mehmandarov 1857-dən adan olur. Əlağa Şıxlinski 1865-də. Bunlar fərqli dövrlərdə bitiriblər. Hərbi akademiyanı. Topçular məktəbini daha doğrusu Peterburqda. O da gedir Peterburqda Topçular məktəbini oxuyur. O da şagirdlər içində əhlacı olur. O nəinki şagirdlər arasında. Yəni təhsildə olduğu kimi cəbhədə də, döyüş meydanında da həməşə cəsurluq göstərir. Həməşə birinci olur. Buna görə də onu komandirləri, əsgərləri böyük hörmətlə və məhəbbətlə sevirlər. Çünki özü öz insanlığınla, cəsarətinlə, o döyüşgənliyinlə o məhəbbəti, o hörməti qazanmışdır. Ümumiyyətlə, Əlağa Şıxlinski bütün bilik və bəzarığını topçuluq sənətinin inkişafına həsr eləmişdir. Və o həmişə topçuluq sahəsində olan yenilikləri dərindən öyrənməyə çalışırdı. Dərindən öyrənməyə can atırdı. Sonra da öyrəndiklərini təbii olaraq ki, işdə tətbiq edirdi. Deməli, həm işdə tətbiq edirdi,
həm də təcrübədə yoxlayırdı. Deməli, topçuluq da, sahəsinə, topçuluq sənətinə aid yazdığı bir neçə əsər var. Ondan sonra deməli, kəşflər eləyib, əsərlər yazıb və onun elədiyi kəşflər, onun yazdığı əsərlər topçuluq sənətinə dair onu dünyada tanıtmışdır. Dünyada, ha. Şıxlınski təkcə Rusiya artilleriyası, belə deyim, Rusiya artilleriyası elminə deyil. Eyni zamanda da dünyanın ən qabaqçı topçu o zaman üçün, ha, 1918-ci illərdən danışıram. Dünyanın ən qabaqçı topçuluq ölkəsi olan Fransanın, ondan sonra Avstriyanın artilleriya elminə də böyük şöhrət qazandırmışdır. Bana məsələ, Əlağa Şıxlinski bir dənə xatirəsində belə bir şey yazır ki, deyir, bir adam, deməli, Avstriyadan gəlir, zabit. Avstriyadan gələn topçu zabit məndən deyir, tanış olur. Sonra ondan soruşur ki, Əlağa Şıxlinskidən, həmin o Avstriyalı, Əlağa Şıxlinskidən soruşur ki, siz deyir, həmin o məşhur Şıxlinskinin qohumlarındansınız. Əlağa Şıxlinski cavabında deyir ki, mən elə həmin Şıxlinskinin özüyəm. Mənədir o Şıxlinski, Əlağa Şıxlinski mənəm. O da ona əlini uzadır, həmin o Avstriyalı zabit əlini uzadır, deyir ki, siz bizim topçu, daha doğrusu deyir, sizin topçular, bizim topçular deyir, sizi yaxşı tanıyır. Topçuluq elmindəki yeniliklər də sizin şöhrətinizi, sizin istedadınızı dünyaya artırmışdır. Hamı sizin topçuluq elmindəki yeniliklərinizə bələddir bütün dünya. Birinci Dünya Müharibəsi başlayanda, 1914-18-ci illər, Birinci Dünya Müharibəsi başlayanda Rusiyanın paytaxtı, yəni yenə deyirəm, Çar Rusiyası dövründə Peterburq idi. Peterburqun müdafiəsini artilleriyadan, yəni toplardan müdafiəsi tapşırılmışdı Əlağa Şıxlinskiyə. Əlağa Şıxlinskiyə tapşırılmışdı və Əlağa Şıxlinski də, amma baxın ha, paytaxtın müdafiəsini bir müsəlmana tapşırırlar. Özlərində bir adam tapa bilmir ruslar. Əlağa Şıxlinskiyə tapşırırlar. Bu da böyük bir etimad idi. Elə belə şeydir. Yəni sən götürüb Azərbaycanlıya paytaxtı müdafiəsini tapşırasan. Deməli, bu olduqca böyük etimad qarşısında Əlağa Şıxlinski o tapşırığın öhdəsindən bacarıqla gəlir. Bacarıqla gəlir. Ona görə də Əlağa Şıxlinskini Rus artilleriyasının dahisi adlandırırlar. Rus artilleriyasının dahisi. Deməli, Əlağa Şıxlinski o dövrdə Rus, həmən o bacarığına görə Rusiyanın paytaxtı Peterburqu cəsarətlə müdafiə elədiyinə görə o dövrdə Rusiyanın ən yüksək ordeni, medalı, mükafatı ilə tərtib olunmuşdur. O dövrdə Rusiyanın bir dənə yeganə ən böyük medalı var idi ki, onu çox adama vermirdilər. Tək tük adama verirdilər. Müqəddəs Yelena ordeni var idi Çar Rusiyasında. Müqəddəs Yelena. Müqəddəs Yelena ordenini bir dənə Əlağa Şıxlinski almışdı. Bir dənə Əlağa Şıxlinski Müqəddəs Yelena ordenini almışdı. Eyni zamanda da Fransanın ən yüksək hərbi ordenlərinə layiq görülmüşdü. Nəinki Rusiyanın, ha? Fransanın da ən yüksək hərbi ordeninə layiq görülmüşdü. Deməli, General Əlağa Şıxlinski vətənpərvər bir Azərbaycanlıdır. Ölkəsini sevən bir Azərbaycanlıdır. Bu böyük hərbi xadimimiz müstəqil Azərbaycan üçün qüvvətli bir ordu qurmaq üçün böyük əmək sərf edib. Çox böyük əmək. Gənc Azərbaycan ordusu təbii olaraq ki, yavaş-yavaş təcrübə toplayırdı. Milli ordumuz 1919-cu ildə Zəngəzurda xalqımıza qarşı soyqırım həyata keçirən erməni daşına quldur dəstələrini, ondan sonra Muğan qiyamçılarını darmadağın etmişdi. Muğanda hərbi dəstələrimiz bir dənə təyyarə, bir çox silah sursə dərək, hətta hərbi təyyarə belə ələ keçirmişlər. Deməli, 1919-cu ilin əvvəllərində Azərbaycan cəmiyyətdə harada mart-aprel ayında, Novruz bayramından sonra, deməli, Bakıda cəmaat arasında belə bir xəbər yayıldı ki, ordumuz sabah Bakıya gələcək. Deməli, bu xəbər təbii olaraq ki, hamını sevindirir. Ordumuzun gəlişi münasibətlə şəhəri bəzəməyə başlayırlar. Ondan sonra paytaxt
Bakı şəhərimiz bəzənilir, qutarılır. Küçələrdə adamlar axışır küçələrə, adamlarla küçələr dolur. Binaların üstündə, ondan sonra divarlarda, darvazalarda, qapıların üstündə üç rəngli Azərbaycan bayrağı dalğalanır. Deməli, eyni zamanda da insanların əlində qırmızı və ağ parçalardan üzərinə böyük hərflərlə yazılmış Yaşasın Azərbaycan, yaşasın azadlıq, var olsun Azərbaycan, var olsun millət, var olsun ordumuz, yaşasın ordumuz şüarları həkk olunmuşdu həmən bu yazılar üstündə. O yazılardan da xalq çıxmışdı ordumuzu qarşılamağa. Deməli, səhər saat haradasa 9-da, 9-a yaxın. Deməli, şagirdlər də, məktəblilər də hamısı küçələrə axmağa başlamışlar. Mahnı səsləri uzanmağa başlamışdı. Əsgərlərimiz üçün mahnılar oxuyurlar. Birdən kimsə qışqırdı ki, gəlirlər. Gəlirlər deyə qışqırmağa başladı. Deməli, hamı bir ağızdan başladı ki, qışqır. Bu söz ağızdan ağıza keçməyə başladı ki, bu söz ağızdan ağıza keçməyə başladı. Deməli, musiqiçilər əsgər havalarını çalmağa başladılar. Əsgər havaları. Nəhayət, bizim dahi əsgərlərimiz, igid əsgərlərimiz görünməyə başladı. Piyada əvvəlcə piyadalar daxil oldu. Birinci olaraq şəhərə piyadalar daxil oldu. Piyadaların dalınca süvarilər iti addımlarla keçməyə başladı və Azərbaycanı qədim adət ənənələrinə uyğun olaraq zurna balaban ifasıları ordumuzu müşahidə eləməyə başladı. Yəni zurna balaban müşahidə altında ordumuz qururla, fəxrlə Bakı küçələrindən keçməyə başladı. Dövlət bayrağımız hər yanda qürurla, əzəmətlə dalğalanırdı. Dövlət himnimizin sədaları hər tərəfə yayılmışdı. Əsgərlərin o nizami, o gözəl hərbi dəstələri bir-bir ardınca səliqə ilə, qürurla addımlayaraq küçələrdən keçdilər. Bayraq, him, milli ordu bunlar doğma vətənimizin azadlığından, müstəqilliyindən xəbər verirdi. Bu isə nə deməkdir? Adamların qəlbində fərəh və qürur fərəh və qürurla insanların qəlbini doldururdu. Onlar qəlblərində fərəh və qürur hissi yaşayırlar. Hamı bir-birini təbrik edirdi. Çünki artıq yəni tanıyan tanımayan hamı bir-birini təbrik edirdi. Çünki artıq Azərbaycanı xalqı qoruyan nəhayətində bir ordu var idi. Deməli 1918-ci ilin Mart soyqırımı xalqın yadından çıxmamışdı. Hamı o soyqırımı xatırlayırdı. Onda təbii olaraq ki, ordumuz yox idi. Xalqımıza qarşı Bakıda, həm Şamaxıda, Qubada, yəni Lənkəranda bir çox bölgələrimizdə ermənilər soyqırım törətmişdi. Bundan başqa yenicə qurulmuş ordumuz Azərbaycan dövlətinin, Azərbaycan Xalq Cumhuriyyətinin öz ordusuydu. Başqa bir ordu deyildi. Amma ki, ordunu qudrətli bir orduya çevirmək üçün çox iş görmək lazım. Elə qudrətli ordu 5 dəqiqəli işdir, 1 il, 5 illik işdir. Qudrətli bir ordu qurmaq üçün 10 il, 20 il çabalamaq lazımdır. Görürsünüz İlham Əliyev 17 il İlham Əliyev çalışdı, çabaladı, vuruşdu, neynədi, axır ki ordunu qurdu. Lazımi silahları aldı, ordudan nizam qurdu, ondan sonra dedi, hə, ermənilərlə və onların havadarlarınla da müharibə aparmaq olar. İlham Əliyev tək ermənilərlə aparmadı, Rusiya ilə müharibə apardı, ondan sonra nədir o? Fransa ilə müharibə apardı. Ona görə bundan sonra Azərbaycan ordusu qalib gəldi və Qarabağ geri qaytardı. Ona görə də ordumuzu gücləndirmək üçün hələ çox iş görmək lazımdır. Deməli, Səməd bəy Mehmandarov özü ümumiyyətlə Azərbaycanı qüdrətli ölkələr içində, qüdrətli dövlətlər sırasında görmək istəyirdi.
O bilirdi ki Azərbaycan ordusunu, yani Azərbaycanı qüdrətli dövlətə çevirmək üçün Azərbaycan ordusunu ən yeni texnikayla, ən yeni silah-sursatla təchiz eləmək lazımdır. Yeni-yeni texnikalar, silah-sursatlar almaq lazımdır. 1920-ci ilin yanvarında artıq Azərbaycanın 40 min nizami ordusu var idi. Bunun 30 mini piyada, 30 mini piyada, 10 mini de süvari əsgər idi. Azərbaycan ordusu artıq quruldu. Bu ordunun qurulmasıyla ermənilərin doğma Qarabağımıza karşı kaldırdığı qiyamı yatırmaq mümkün oldu. Bu da necə oldu? 20-ci illərdə, ha, 1920-ci illər. Deməli 1920-ci ilin mart ayıydı. Novruz bayram gecəsi ermənilər qiyam kaldırdılar yenə Qarabağda. Əsgəran keçidini tutdular. Qiyamçılara təbii olaraq ki, kömək üçün Ermənistandan nizami ordu da göndərilmişdi. Ha, Ermənistandan nizami ordu göndərilmişdi. Qiyamçıları silah-sursatla dəstəkləmək üçün. Deməli 1920-ci ilin aprel aylarında Azərbaycan ordusu hücuma keçdi. General Həbib bəy Səlimov Azərbaycan Xalq Cümhuriyyətinin 27 dənə generalı var idi. General Həbib bəy Səlimovun başçılığı ilə ordumuz Qarabağda baş vermiş, qudurmuş erməni daşnaq qiyamını yatırdı. Erməni daşnaq qiyamını yatırdı. Ermənilər de igid Azərbaycan əsgərinin, qorxmaz, yenilmez Azərbaycan əsgərinin və ordumuzun gücünü gördülər. Hərbi nazirimiz de General Səməd bəy Mehmandarov milli ordunun əsgərlərini bu mühüm qələbə münasibətilə təbrik elədi. Hətta belə bir sözdür. Deyir ki, siz Azərbaycan ordusunun, gənc Azərbaycan ordusunun deyil, namusunu qorudur. Belə bir sözler işlədir. Deməli, bugünün hazırda bugünün özünde de Azerbaycanımız milli ordumuzun o kurulduğu gün 26 iyun gününü her il qeyd edir. Her il 26 iyun milli ordu günü qeyd olunur. Hatta ben size böyle bir şey diyeyim ha. Qafqazda, Dağıstan, Azerbaycan, Dağıstan, ondan sonra Gürcistan, sonra o Dağılmışistan, yani Ermənistan'dır. Bu ölkələr içinde Azərbaycanın ordusu en güçlü ordudur. Çeçenistan en güçlü ordu Azərbaycanın ordusudur. En güçlü ordu, en müasir silah. Çünkü ordumuzun sayı da çoxdur. Ordumuzun silah texnikası da çoxdur. Müasir texnika da var orduda. Ona göre artık ermənilər bundan sonra əgər ermənilər Azərbaycan torpağına gözdüksələr, onlar elə bilin ki, öz qətillərinə fərman vermiş olacaqlar. Öz qətillərinə fərman vermiş olacaqlar. Yaxşı uşaqlar, qulaq asın. Siz hamınız saat 4-də razılaşmışdınız, amma nəysə 11 nəfər qoşulub ha dərsə. Heç nə olmaz, eybi yox da, başqa çarə yoxdur. Qalanları hardadır, mən bilmirəm. Niyə görə oldu sizlər qoşulmuyor? Yaxşı, eybi yox, qulaq asın. Deməli, eybi yox, qoy onlar qoşulmayanlar qoşulmasın. Gələk sual cavaba. İndi mən siz sual cavab eləyəcəm. Sual cavab eləyəcəm. Deməli, təbii olaraq ki, siz də yadda saxlayın, nədən sual cavab eləyəm. Sonra nə qədər biraz sual cavab eləyim. Sonra mən sizi sizinlə sağollaşacağım. İnşallah üçüncü günü diaqnostikada görüşəcəyik Allah'ın köməkliyini. Deməli, Mart soyqırımının Azərbaycanda hər il qeyd olunmasını kim neçəci ildə hansı fərmanla təsdiqləyib? Mən Fidan Ve görüm Ali.
Bir dəqiqə deyəndə. Ha, hansı şəhərlərdə ermənilər soyqırım törədiblər? Hamısını sayın bir-bir. Deyim mənim, Laçında, Hacı Qabulda, Şamaxıda, Qubada, sonra Lənkəranda, Salyanda, Kürçayda, Göyçayda, Neftçalada. Bəs Bakıda kesilməyiblər qırğın? Mən getiriblər, sadəcə dərsimiz o da bilinir, hə, müəllim. O başı... dərsimizə verir, deyən o bilir ki, o da Bakıda kesilir. Bəli. Quba soyqırımını neçə yaşındakı nənə xatırlayır, Rəna? Həmin deyə bilərəm. 96 yaşındakı. 96 yaşındakı. Yox, bax, bir görürsən, birimiz səhv dediniz, o dəqiqə Rəna da səhv dedi. 96 yaşında deyil. Amma 90 yaşında bir nənə bir olan. 90 yaşındakı nənə. Bir dəqiqə, bir dəqiqə, 96 yaş kim demişdi? Əli Priyev. Yox, düz dedi aslında, Əli Priyev düz dedi. 96 yaş mıydı? Bəli. Nənə 96 yaşındadır. Amma üstündən neçə il keçmişdi o hadisənin? Qul. 90 il. Düzdür. Nənə 96 yaşındadır amma hadisənin üstündən 96 il keçmiş. 90 il keçmişdi. 90 il. Bəli. Yaxşı. Bir dəqiqə deyən görüm. Ermənilər soyqırımı hansı gün törətməyə başladılar? Əli Əsgərov. 1998-ci ildə mən Hansı gün? Mart neçə? Noruz bayramı. Martın 30-u. Müəllim, Martın 30-undan aprel 2-sə qədər davam edildi. Martın 30-u gecədən ta aprelin 2-si axşama qədər davam edir. Yaxşı. Deyən görüm. Firuza. Firuza, Duyğu. Bəli. Duyğu, eşidirsən məni, bala? Bəli, müəllim. Duyğu, mən də görüm. Bu soyqırımı kim və hansı partiya həyata keçirdirdi? Mənim biraz edərsiniz. Deyirəm ki, bu soyqırımı kim Şamyan. Son. Və Şamyan haran başçısıydı? Bakı Sovetinin. Bakı Sovetinin başçısıydı. Yaxşı, başa düşdüm. Şamyan. Yaxşı. Ruslar. Yox, Ruslar yox. Deyin görün burada kim var? Rəna'ya dedim, Fidan'a dedim. Şəhrəbanu. Şəhrəbanu, Ruslar erməniləri necə dəstəkləyirdi? Hardan dəstəkləyirdi erməniləri? Mənim səsim gəlir elə. Gəlir. Mənim birinci ermənilər yalanı əl attılar və Rusları bir özlərinə çəkdilər. Ondan sonra Ruslar bildi ki, ermənilər yəni yalan danışır. Onlar soyqırımın bir axtına, ancaq ermənilər bir axtına. Onlar ermənilərə hardan kömək edirdilər? Nə ilə kömək edirdilər? Silah köməkli. Haradan? Gəmidən. Fidan dedi. Fidan Baxışova, Fənərbaxça. O Ruslar gəmilərdən onlara kömək edirdi. Gəmilərdən. Bəli, mənim gəmilərdən. Yaxşı. Atəşə tuturdular. Sonra Bunlar, Nurlan Nəzəfli. Nurlan Nəzəfli. Bəli. Nurlan, Zabıq dərəsi hardadır? Zabıq dərəsi? Bəli. Laçın. Laçında. Yaxşı. Zabıq dərəsi. Zabıq dərəsinin o biri adı nədir? Zabıq dərəsinin o biri adı nədir? Qanlı dərə. Zabıq dərəsi. Deyəm dənə, Fidan Nəsirli. Mən Fatimə Nəsirli. Bir, Fatimə, sənin bacının adı nədir bəs? Çinarə Nəsirli. Çinarə? Bəli. Ay, sağ ol, mənə desin.
Sinara, mən də görüm Zabıq dərəsində hansı erməni quldurunun başçısının ordusunu darmadağın eləmişdilər. Andranik. Andranik demən mən. Quzum, Andranik'i səndən qabaq kimsə dedi. Ben ona bir de deyecektim ama ben ondan evlat mı istedim. Fatime. Fatime. Nesirli. Ha, Fatime Nesirli. Fatime. Ben. Onda Qarabağın generali kim idi? Qarabağı koruyan adamın adı neydi? Sultan Bey Sultanov. Yok. Xosrov Bey Sultanov. Sonra gəl görüm burada kim var? Səma Nursalova. Cıplı Səma. Haradadır? Səmanın səsi çıxmır yenə. Keçən dəfə ki kim ala bilir mikrofonu xarab. Səma, eşitmirsən də sən məni. Eşitirsən, amma cavab verə bilmirsən. Nə qədər gözəl. Kaş ki, mən istəyən vaxtda hamının mikrofonu xarab ola. Kimə söz versəm, onun mikrofonu açıla. Nə gözəl olar. Yaxşı. Qulu. Qulu, eşitirsən mən? Bəli, bəli. Sən mənə də görür. Sultan, hə, dur. Sultan bəs Sultanov hansı taktikalardan istifadə edib hərbidə? Müəllim, mühasirəyə salma, düşmənin mühasirəyə salma, üstünə hücum eləmə, ani halda üstünə hücum eləmə. Yox, yox, elə yox. Bax, kızma, müəllim, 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 Yusuf Qurbanlı, Yusuf Qurbanlı. Yusuf, buradasan? Yusuf? Yok bir dakika diyeyim. Desin bunu. Ali Piriyev. Ali. Ali Piriyev de yok. Ali Piriyev de sesi sıkmadı. Benim olur ben diyeyim. Piru'da askerlidir. Ben Andranik hansı ölkələrə qarşı qırğınlar törətməyə çalışırdı? Ölkələrə yoxsa kəndlərə? Hansı ölkələrə? İrəvan Naxçıvan ölkədir. Ayda. Mən indi görəcəm də o şey nədir? Üçüncü gün diaqnostiki necə yazacaqsınız? Qışqırırsınız, amma indi görəcəm o diaqnostikdə. Əli Piriyev o qədər qışqırırsan ki, ən zəif yazanlardan birisən, 4 almışdın. Bax, çox qışqırığın uzbatındandır. Mən eli ses birinizi başa düşmürəm. Deyirəm, hansı ölkəyə qarşı? Görün, siz İranla Naxçıvanı ölkə hesab edirsiniz indi. Rəna Zöhrablı. Mən də görüm, hansı ölkələrə qarşı Andranik qırğınlar törətmək istəyirdi, hansı ölkələrdə? Biabırsılıq edib. Adi bir sual deyil. Bunu necə bilməzsiniz, siz? Mən deyim. Mənim eynəsində. De görəm, Fidan Baxışova. Eşidirəm sən. Anadolu və Azərbaycanda. Anadolu haradır, denən bilsinlər. Türkiyə. İndiki Türkiyə. İndiki Türkiyə.
Osmanlı İmperiyası. Ben. Şimdi kulağı asın. Osmanlı İmperiyası. Ben çetin defa demişim. Görüm kimin yazındadır. Şimdi orada yoklayacağım da sizi. Şehreban eşidirsen mi? Şehreban cevap veretmesin. Başkasına. Sattarxan Nesenzil'də həbs olundu. Mən bunu demişdim. Bəli. Məllim, ben deyim. De. Mənim deyim 1910. Ne bildin ki 1910'du? O kitapta yoxdur. Ama... Siz kesen dəfə demişsiniz. Tutalım ben dedim ama onu tapmaq lazımdır. Kitapta da var o. Yazır ki 1909-cu ildə Şah ordusu Təbrizi mühasırıya aldı. Sonra da yazır ki bir il keçəndən sonra gördü ki mümkündür. Bir il keçəndən sonra Səttarxanla Bağırxanı Tehran'a dəvət edirlər. Deməli neçənci ildə onu məğlub edirlər? 1900. Çünki kitabı oxuyanda diqqətlə oxumaq lazımdır ki orada yazılıb ki 1909-cu ildə onu mühasırıya alsalardı heç nə eləyə bilmirlər. 1910-cu ildə onu dəvət edirlər paytaxt Tehran'a. Mama, müəllim. Müəllim Tehran'da isə Səttarxan döyüşçülərinə basqınlıq olunur da. Əli, Əsgərov, Əsgərov Əli, Əsgərov Əli. Salari Milli kimdir? Salari Milli. Salari Bağırxan. Sərdari Milli kimdir? Səttarxan. Səttarxan. Səttarxanla Bağırxanın istəyi nə idi ki? Səttarxanın şura yatsındır, mənim. Müstəqillik. Hə? Müstəqillik. Yəni, əsas xalq nə istəyir, əsas? Müstəqillik. Müstəqil dövlət olsun. Yaxşı fikirləşir. Ölkədə konstitusiyanın qəbul olunmasını istəyirdilər. Demokratik ölkə. Yəni konstitusiyası. Konstitusiyası olan ölkə nizam intizamlı ölkə olur. Başa düşdünüz? Of, of. Əli Piriyev. Əli Piriyevin səsi gəlmədi. Keçdi o birisinə. Gənə Əli Piriyevin səsi kəsildi. Lazım olan sağırram səsi gəlmir. Əli Piriyev, Mirzəl Əkbər sahibinin uşaqlar yazdığı şeirlər, kitablar, nə bilim. Mənim cüsü, uşaq, uşaq və buz. Sonra? Mənim cüsü, sonra ən həssü şeir. Yaz günləri. Oxutmuram, əlçin. Oxutmuram, əlçin. Uşaq və buz. Uşaq və buz. Uşaq və buz. Yaz günləri. Uşaq və buz, yaz günləri. Sakit, sakit. Səma, səsin açılmadı bala. Yusuf Qurbanlı. Yusuf Qurbanlı. Qurban. Yusufun da səsi getdi səmanın da. Nurlan Nəzəhli. Bəli. Ümit məktəbi harada açılmışdı? Mirzə Ələkbər Ümit məktəbi, tamamıda mən. Şamaxta. Ya səndən qabaq dedilər. Səndən qabaq dedilər. Şamaxta mən. Yaxşı. Deyən görüm burada kim var? Fatımə Nəsirli. Bəli məndim. Mirzə Ələkbər Sabirin ikinci iş yeri haradır? Mən müəllimlik işi. Bəli mənim. İkinci iş yeri, ikinci iş yeri. Bakıda. Bakıda mənim Bakıda bəli. Bəli. Bakıya götürüb müəllim eləmək. İkinci iş yeri Bakıdır. Bəs birinci iş yeri? Mən müəllim işləyir. Bəli. Birinci iş yeri Şabaxı. İkinci şey isə Bakıda. Sonra Rəna Zöhraflı. Bəli, bəli. Mirzə Ələkbər Sabir harada neçənci ildə anadan olub? Hadi mən bunu deyirlərəm. Mirzə Ələkbər Sabir ikinci ildə. Ha. 1962-ci ildə baxdım. Yaxşı. 1962-ci ildə. İndi Duyğu Davud. Eşidirsən məni Duyğu? Bəli.
Buyurun, mənə de görüm. Molla Nəsrəddin jurnalında Mirzə Ələkbər Sabirin hansı şeiri birinci çap olunub? Birinci. Aman dilerim. De görüm Fatimə. Mən millet necə tanıt olunsun? Aradeş kızım. Bəli. Bəli Fatimə. Millet necə taraz olur olsun? Dəyişim. Yaxşı. Bütün yox, bir dəqiqə deyə. Samay ilə Yusuf yoxdur. Belə getdi, o da elə gəldi. Deyən görüm. Fidan Baxışova. Bəli. Yaxın Şərqin və Azərbaycan ilk tənqidi jurnalı hansıdır? Molla Nəsrəddin jurnalı. Bəli, Molla Nəsrəddin jurnalı. Niyə görə? Vay bala, bir dəyək. Şəhrəban. Ay Şəhrəban. Niyə görə məhz Molla Nəsrəddin? Molla Nəsrəddin niyə görə başqa bir atma? Satirik şunu. Məllim, mən deyir. Məllim, olur mən deyir. Şəhrəbanı deyir axı. Şəhrəbanı eşidirəm. Bir də gülüş rəmzidir. Bəli, hazır cavablıq və gülüş rəmzidir. Düzdür. Nesən, şey, nədir? Əli. Əli Əsgərov. Nesən zildə çıxmağa başlayıb jurnal? 1906-cı il aprelin 7-ci. 1906-cı il aprelin 7-ci. 1906-cı il aprelin 7-ci. Çıxdım. O jurnalı da özləmin adı Zadeydi. Bildim. Deyin görün burada. Duyğu. Bəli. Hansı ölkələrdə çıxıb Molla Nəsrəddin jurnalı? Mənim Tiflis də Təbriz, Təbriz və Bakı. Şəhər deyəcəkdim, hə? Tiflis, Təbriz, Bakı. Bəli. Başqa haralarda onun abonentləri var idi o jurnalın? Mama sonra yaxın şəhərdə başlayır. Yox, harada harada abonentləri var idi o jurnalın? Xarici ölkələrdə də var idi, Avropada, Amerikada da onu. Bəli, Avropada da, Amerikada var idi. Bəli, Avropa, Amerikada da var idi. Cəlil Məmmədquluzadə hansı haranı bitirmişdi? Hansı seminarını bitirmişdi? Bəli, doğru müəllimlər. Bəli, doğru müəllimlər. Bəli. Qori müəllimlər seminariyası. Qori Gürcüstan şəhəridir. Başa düşdüm. Başa düşdüm. Bir dəqiqə. Deyən görüm. Fatimə Nəsirli yox. Fatimə bacı. Çinara Nəsirli. Həmişdirəm. Çinara, mənə də görüm Molla Nəsrəddin jurnalı xüsusilə nəyə fikir verirdi? Mən deyim. Mən güldürək. Məllimə Marik. Düşündürəcəm. Ay bala, bir dəqiqə mən görürəm. Sinara nədir? Bəlkə sinara başqa şey. Mən qadın azadlığından bir də qadınların müdafiəçisi kimi çıxış edir. Siz çatın ki, bu testdən keçərsiniz. Çox çətin keçəcəksiniz bu test. Çox çətin. Çünki bir-birimizə qulaq asmırsınız. Yaxşı. Azərbaycan teatrının banisi kimdir? Mən deyim. Mirzə Fətəl Axundzadə. Mən deyim. Fətəl Axundzadə. Mirzə Fətəl Axundzadə ilə Həsən bəy Zərdabi. Hansı teatr, hansı əsər Azərbaycan teatrın əsasını qoyub? Hansı əsər? Hacı Həsən Abdin Tağıyev. Bəli.
Bəs Fidan baxışı var. Fidan baxışı var. Fidan, de görün mənə qızlar məktəbi neçənci ildə tikilib? 1901-ci ildə. 1901-ci ildə müəllim. Əli, bundan sonra sənə Fidan deyəcəm. Deyən indi görərsən. 1901-ci ildə. Deyəcəm Fidan Piriyev cavab versin, deyən. Çünki mən Fidandan soruşmuşdum. Kim? Müəllim, sizə söz deyirəm. Onun nədir? Şeydə, əkizlərdən birisi dedi də müəllim. Kimə? İlk birinci mən demədim. Onda onlara da deyəcəm indi. Əkizlər deyəndə ki, deyilən Çinare ilə Fatimiyə. Əkizlərdən birisi, mən əkizlərdən birisi dedim. Mən İndi hazır verirsə, bundan sonra onlara da Fidan deyəcəm. Yaxşı. Deməli, sonra Fidandan qaba Fidan da bilirdi, amma daha qoymadınız deməyə. Siz dediniz. Yaxşı. Hadi cənabını tarif edin bir dəyə. Hə, başqa hansı şəhərlərdə qızlar üçün məktəblər açılmışdı bu dövrdə? De bana. Ana, Quba, Lənkəran, Dərbənd, Naxçıvan. Yaxşı. Hacı Zeynalabdin Tağıyevin teatrında, Hacı Zeynalabdin Tağıyevin teatrında Əli Piriyev hansı əsər ilk dəfə oynanılıb? Tamam. Leyli və Məcnun, Leyli və Məcnun. Məcnun və Leyli, Leyli və Məcnun. Sonra bir şeyden de sual verin. Mən qoymurlara deyim məllim. Sən onlara icazə verimsən, onlar da sənə icazə verir. Məllim, mən onlara çünki icazə vermirəm ki, onlar da sizin mənə görmə deyirlərdi, ona görə. Yəni, heç biz bir-birimizə icazə vermirsiniz. Hər şey qarşılıqdır. Bir de hamur deyəcəksiniz ki, birinci o başladı, birinci. Kimdən soruşsan deyəcəksiniz ki, birinci o başladı. Yaxşı. Bakıya şollar suyu neçənci ildə çəkilib qutarılır? Firuzə. 1917-ci ildə. 1917-ci ildə. Sonra Duyğu Dağıl. Duyğu. Bəli. Hacı Zeynalabdin Tağıyevin balıq vətəqələri haradaydı? Xəzər dənizi və Kür çayı sahillərində. Of, yaxşı. Yox, başım ağrıdı. Allahın da olsun, başım ağrıdı. Olmur belə. Bir dənə də sual verin. Yox, bəs duruşu, başım ağrıdı. Siz necə mənə yorursunuz? Yaxşı.